Hər vaxtınız xeyirli olsun. Bəli, Bakı Məhkəmə kompleksində ədalət mühakiməsi davam edir. Təqsirləndirilən 15 nəfər Ermənistan vətəndaşı bir zamanlar Azərbaycan ərazilərində yaradılmış qondarma rejimdə müxtəlif dırnaqarası vəzifə tutaraq Azərbaycan və xalqımıza qarşı çoxsaylı cinayət əməlləri törədənlər bugün Bakıda ədalət mühakiməsi qarşısında, ədalət qarşısında cavab verirlər. Hazırki mərhələdə açıq keçən məhkəmə iclasında Azərbaycanın mülki vətəndaşlarına qarşı törədilmiş terror aktları fəsli üzrə araşdırmalar aparılır. 2016-cı ilin aprelində, 2020-ci ilin iyulunda, ondan sonraki dövrdə 2020-ci ildə 44 günlük vətən müharibəsi dövründə Bərdənin, Gəncənin, Tərtərin raket zərbələri ilə vurulması nəticəsində mülki obyektlərə zərbələrin endirilməsi nəticəsində vətəndaşların terror hadisəsinə məruz qalması faktları üzrə araşdırmalar aparılır. Məhkəmə prosesində çoxsaylı sənədlər, sübutlar, faktlar təqdim olunur. Zərər çəkənlər ifadə verirlər. İfadələrdə bir daha qeyd olunur ki, həmin vaxtda Azərbaycan əraziləri qadağan olunmuş silahlarla vurulub. Bu da bir daha onun təsdiqini tapır ki, Ermənistan Azərbaycana qarşı 35 il ərzində apardığı bu təcavüzkar müharibə nəticəsində sülh və insanlıq əleyhinə, bəşəriyyət əleyhinə cinayətlər törətməklə yanaşı, həm də müharibə qanunlarını pozub. Hədəf əsasən mülki vətəndaşlar olub və bütün bu cinayətlərin törədilməsinin arxasında dayanan bir məqam da milli düşmənçilik zəminində törədilmiş cinayət əməlləridir. Məhkəmə prosesində fotosənədlər, video materiallar təqdim olunur. Eyni zamanda çoxsaylı hadisə yerinin baxış protokolları təqdim olunur. Zərər çəkənlər ifadələrində bildirirlər ki, həmin vaxtda əsasən düşmən ən yüksək nöqtələrdən belə bizim mövqelərimizi, hərbi mövqelərimizi görməsinə baxmayaraq hədəfi mülki obyektlərə sarı yönəldi. Məhkəmə prosesi açıq keçirilir. Təqsirləndirilən şəxslərin hər biri iki müdafiəçi eyni zamanda rus və erməni dilində tərcüməçi ilə təmin olunub və onlar dövlət ittihamçılarına, zərər çəkmiş şəxslərin nümayəndələrini, vəkillərini də sərbəst şəkildə suallarını cavablandırır, ifadələrini verirlər. Məhkəmə prosesində həm də çoxsaylı zərər çəkənlər iştirak edir. Onların bir qismi həm ifadə verir, bir qismi isə zərər çəkmiş qismində salonda əyləşir. Onların da hüquqlarını vəkillərə müdafiə edir. Qeyd etdiyimiz kimi proses açıq keçirilir, media nümayəndələri də iştirak edir və biz xəbərlərin növbəti buraxılışında daha geniş məlumatları tamaşaçıların diqqətinə çatdıracaq deyərək sözü yenidən mərkəzə studiya ötürürük.